İslamın vacib ibadətlərindən biri də orucdur. Oruc ibadətinin yerinə yetirilməsində başlıca məqsəd insanları mənən saflaşdırmaq, onlara mərhəmətli, səbirli və dözümlü olmağı öyrətməkdir. Bismillahirrahmanirrahim. Allah Teala Qur'an-ı Kerim'de buyurduğu kimi, ey iman getirenler, oruç tutun, necə sizden qabaqkilərə oruç tutmaq vacib olduğu kimi, bəlkə oruc vasitəsilə siz təqva sahibi olasınız. Təqva sahibi burada bir neçə mənadır. İnsan həm fiziki baxımdan, həm mənəvi baxımdan, həm maddi baxımdan Ramazan ayının üstünlüğü, onun fəziləti bundadır ki, insan saflaşır, insan kamilləşir, insan müəyyən çəki atır və çəki atmaqla hər an insan onu düşünür ki, mən orucam, mən özümü Allaha həsr eləmişəm. Nəyəsə baxanda, nəyəsə danışanda, nəyəsə görəndə hər bir şeyi fitrətində və diqqətində ancaq və ancaq Allah olur. İbadət etmək insanın xeyrinə olan bir əməldir. İslamın 5 şərtindən biri olan orucun da insana heç bir zərəri olmaz. Əksinə, mədiyə, eləcə də digər orqanlarımıza sağlamlıq baxımından çox faydalıdır. Bu, müasir tibb mütəxəssisləri tərəfindən açıq və qəti bir şəkildə isbat edilib. Bəzi insanlar fikirləşirlər ki, bir ay, xüsusilə də ilin isti vaxtlarında gündüzləri yemədən, içmədən qalıb, gecələri yeyib içmək səhhətə zərərlidir və müxtəlif xəstəliklərin yaranmasına səbəb olur. Oruçluq zamanı imsaka durmaq mütləq vacib şərtlərdən biridir. Bu gün ərzində bizim enerji olan tələbatımızı, susuzluq olan tələbatımızı ödəmək üçün çox vacib məqamlardan biridir. Seçdiyimiz qidalar düzgün olmalıdır. Susuzluğu yatıran qida məhsullarından, süd məhsullarından, suyun miqdarından düzgün istifadə olunmalıdır. Duzsuz qida məhsullarından istifadə olunmalıdır. Əgər onları düzgün riayət edəriksə, onda biz iftar vaxtına qədər olan məsafəni tam rahat keçirə bilərik. İftar süfrəsində də israfçılığa yol verilməməlidir. Mütləq su ilə açılmalıdır, çünki mədə rahatlanması üçün bu vacib məsələlərdən biridir. Xurma və yaxud süddən istifadə etmək daha rahat olar ki, orqanizm alışdırmaq üçün sonraki qida keçidinə görə daha rahat olardır. Qida seçimində isə daha tez həzm olunan yüngül qidalara ilk öncə sulu qidalardan qəbul olunmalıdır. Müxtəlif lifli qidalardan istifadə olunmalıdır ki, bağırsağımız rahat işləsin. İslam alimləri orucun müsəlmanlara vacib edilməsinə əsas 3 amillə bağlayırlar. Birincisi, oruc Allaha ibadət, onun əmrlərini yerinə yetirmək, günahlardan çəkinmək məqsədi daşımalıdır. İkincisi, oruc nəfsin tərbiyəsi, səbr və dözümlüyün gücləndirilməsidir. Üçüncüsü isə, oruc tutmağın insanın özünü yeməkdən məhrum etməsi məqsədi daşımır. Burada əsas məqsəd, imkansızlara kömək göstərmək, onların yaşadıqları hissləri duymaqdır. Bu ayın üstünlüğü bundadır ki, bu ayda insanlar hamı bir-birinə halallıq verməlidir. Heç kəs bu ayda küslü qala bilməz. Qəlbində olan kin, küdurət, nifaq, hiləgərlik, riyakarlıq, nankorluq, hədyanlıq bu ayda kənar olmalıdır. Gücü və imkanı olan hər bir müsəlman Ramazan orucunu tutmalı, saflaşmalı, mənən zənginləşməli və bu ibadətin ona verdiyi fəzilətlərdən səmərəli bəhrələnməyə səy göstərməlidir. Uca Tanrı bütün dua və orucularınızı qəbul etsin. Çingiz Qədimli Elçin Əsəd, Qafqaz TV üçün.